bugün dünyada əsas müzakirə olan məsələlərdən biri Ukrayna-Rusiya müharibəsidir və bu müharibənin bitməsini hər kəs arzulayır. İndiki görüş isə bu məsələdə həll edici rol oynaya bilər və təsadüfü deyil ki, Ukraynalı ekspertlər də Azərbaycanın yürütdüyü müdrik siyasəti nümunə gətirirlər və Prezident İlham Əliyevin səyləri nəticəsində Azərbaycanın qərblə Rusiya arasında münaqişə arenasına çevrilmədiyini və öz milli məqsədlərinə nail olduğunu qeyd edir. Bunu yüksək şəkildə qiymətləndirirlər. Azərbaycan dünyada dialoq məkanı kimi tanınır, dəyərli izləyicilər. İndiyə qədər ölkəmizdə onlarla böyük tədbirlər keçirilib ki, burada da saysız hesabsız dövlət liderləri iştirak edib, müxtəlif məsələlərdə müzakirələr aparılıb, razılıq əldə ediblər. İndi də ekspertlər hesab edirlər ki, Bakı-Ukrayna-Rusiya müharibəsində dialoq məkanına çevrilə bilər. Bunu mövcud siyasi vəziyyət də diktə edir. Azərbaycanın həm Rusiya, həm də Ukrayna ilə yaxşı münasibətləri olan ölkə kimi Rusiya-Ukrayna qarşı durmasının sülh yolu ilə həllində onun imkanlarından istifadə oluna bilər. Beləliklə, ehtimal var ki, yaxın zamanlarda Bakı-Rusiya-Ukrayna sülh danışıqlarının yeni məkanına çevrilsin, dəyərli izləyicilər.